Salam əziz və dəyərli birliyəmək izləyici, Qəbələ rayonunun Oğuşaq kəndində gözəl bir torpa sahəmiz satışa çıxıb. Torpa sahəmiz təxmini 12 sota yaxındır. Baxın, bu ərazidir, yaşılığına söz ola bilməz. Qiyməti də çox münasibdir, həddindən artıq. Sənədi çıxarışdı qeyd edeyim ki, baxın, ərazi budur. Bütün kommunal xətləri, qazı, suyu, işığı, optik interneti hamısı ilə təchiz olunub. Baxın, bu ərazidir. Yol yeri də, baxın, bu qarşı tərəfdəndir. Təxmini torpaq sahəmizin eni uzunu 20 metrin, haradasa 60 metriyə belə təxmini bu qədərdir. Eninin yanı uzunluğa olan məsafəsi. Yol yeri olaraq istənilən şəxsə bu hissədən də yol yeri salmaq mümkündür. Yəni, ağaçlar olmağına baxmayaraq bu hissə yol yeri kimidir. İstəyən şəxslər isə hissə-hissə bölüb, bu qarşı tərəfdən də yol yeri var, yəni iki tərəfdən də yol yeri var. Qiymət barəsində bizim əlaqə nömrələrimiz var, onunla əlaqə saxlaya bilərsiniz. Sağ olun, izləmədə qalın, növbəti videolarda görüşmək üzrə.